Ermənistan ordusunun hərbi hissələrindən birində tabor komandiri gənc zabiti döyüb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə sosial şəbəkələrin erməni segmentində məlumat paylaşılıb. Məlumatda bildirilib ki, yeni xidmətə başlayan leytinant Armen Xaçatryan tabor komandirinin qanuna zidd hərəkətlərinə və təhqirlərinə etiraz etdiyi üçün döyülüb. Komandanlıq döyülmə faktını örtbasdır etmək istəyir. Fiziki və mənəvi təhqirlərə məruz qalan leytinant xidmət yerinin dəyişdirilməyəcəyi təqdirdə hərbi prokurorluğa şikayət edəcəyini qeyd edib.